Rusiyanın Liberal Demokratik Partiyasının rəhbəri Vladimir Jirinovski söz-söhbətə səbəb ola biləcək bir açıqlama verib. Belə ki, Jirinovski Qazaxıstanın keçmiş prezidenti Nursultan Nazarbayevin çoxdan öldüyünü və dəfn edildiyini deyib. Siyasətçinin bu fikrə ex-dövlət başçısının uzun müddətdir ictimaiyyət qarşısına çıxmaması vadar edib. O, bu barədə Komsomolskaya Pravda radiosunun efirində danışıb. Məncə o çoxdan vəfat edib, çoxdan ölüb və bastırılıb. Müsəlmanlar eyni gündə dəfn edirlər. Yəni, sakitcə gizlən, heç nə demə və sağ ol. Bu, mümkün deyil, istisnadır, deyə Jirinovski bildirib. O, həmçinin əlavə edib ki, Dövlət Təhlükəsizlik Komitəsinin keçmiş sədri Kərim Maksimov dərhal həbs edilib. Siyasətçi qeyd edib ki, hadisələrin bu cür gedişatı şərqdə normal sayılır. Xalq Nazarbayevə kütləvi şəkildə qarşı çıxdığına görə eks-prezidentdən qurtulada bilərdilər. Qeyd edək ki, daha əvvəl eyni fikri Lenta Ruya politolog siyasi ekspertlər qrupunun rəhbəri Konstantin Kalaçev də bildirmişdi. Onun sözlərinə görə Qazaxıstanın birinci prezidenti Nazarbayevin ölkədəki böhran fonunda susması onun artıq öldüyünü və ya fəaliyyət qabiliyyətini itirdiyini deməyə əsas verir. Ekspert qeyd edib ki, siyasətçinin ölümünün elan edilməsi ölkədə sabitliyi daha da pozacaqdır. Kalaçevin fikrincə, Nazarbayevin vəziyyəti ilə bağlı məsələ yaxın günlərdə bilinəcək.